Yaz. Ananın gözləri. Hazırsan? Ananın gözləri. Ananın ananın gözləri yol çəkirdi. Və bu dəqiqə ananın gözləri yol çəkirdi. Və ananın gözləri yol çəkirdi. Ey mama, səndən də ananın gözləri yaz. Səni belə qara yerə saxım. Doğam çürüdü, gic oğlu. Afon deyib kayfına. Mən bilməm, doğa fıradım burada. Bunun imlasını deyim. Sən nəsə deyən oldu bəyəm. Özün deyirsən də deyim. Hələ riyazat da var mama. Yaxşı, bunu qoy riyazat aç görüm. Riyazat. Həmişə deyiblər birinci çətinə də görək. Düzdə o vaxtı bilirdim mən riyazat. İndi görüm yadımda qalıb inşallah. Yox, belə bilərəm. Sən aç görüm hələ. Sonra qədər məsələ misal verib, elə bir ki tətilə çıxıram. Mən bu sabahınızı çatdırım. Ulama ginə, bayquş dövürsən, adam balasısın. Oxu ginə gör nə deyir orada. Deyir ki, ata dayısı gilə gedir. Dayısı üçün 5 dənə kalpasa alır. Dayısı arvadı kalpasanın üçünü giyir. O vəhşidir ki, dayısı arvadı. Oxuyun da deyəm. Taxtana soxuram, gözlü qulağın dibindən çıxardıram. Bax, mənə səbəkdirmə. Niyə mənim dayısı arvadı sənə qohumundur? Qələt verə ki, nənə, onun cür sual verir mənə, zalim ol. Kalbasanın üçünü dayısı arvadı ötürür. Sonra nə olur? Oxu görün, ver mənə görün. Üçünü dayısı arvadı yiyir. Ondan sonra dayısı arvadı dayısı ilə neynir? Görürsən, mən də başa düşmürəm. Az bu 2021-in kitablarına iki-iki şeylər yazıblar. Bizim vaxtımıza heç belə deyil. Çox maraqlıdır sizin vaxtınızda necə olub. Hər şey sizin vaxtınızda belə dörd. Ha, doğma daşım ama bak. Ay Allah, mən bu qırılmışdan nənə nə vaxt rahatlıq tapacağım. O vaxt mənim milyonerlər istəyəndə kaşık edərdim hə. Görürsən, işi pişirmirəm hər şey. Haradasan bayaqdan? İşi, demək o vaxt sən milyonerlər istəyir hə? Mən hiç bilmirəm. Puh, bilseydin neyin edəcəydin ki? Bir iki ağız qıskanardıq da bu. Yaxşı deyirsən, neydi, amma dava zad lazımdır. Gəli mənə səbləşdirəsən bu. Baxma, biri Hacı Zeynalabdin Tağayev olar. Niyə də yox? Müşavallarına da, mən söz demirəm. Sən mənə uşaq əsəbdən bilmirəm neyini. Uşaq sən məni şeydən şey çıxardırsan, başa düşdün. Sən mənə uşaq şey edirsən, başa düşdün. Tutdu da, tutması da. Az yaxşı üstümə gəlmədin bu. Məzələnirəm də bir iki ağız. Yemək nə var? Çürümüş doğa üstündə də patarka ağız zəhər. Ə, nuş elə.